Bugün mənim Nəşət qardaşım ad günüdür. Buradan Mətbil də, Yusif də papasını təbrik edir. Dəniz para dəyimizini təbrik edir. Və Nəşətə deyirik ki, Allah sənə mürbozuna yetsən. Həbsdə olan meyxanaçı Rəşad Dağlının ad gününü övladları qeyd edib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Kadrlarda meyxanaçı Balayəli və Rəşad Dağlının övladları yer alıb. Meyxanaçı Balayəli, bugün mənim Rəşad qardaşımın ad günüdür. Övladları onu təbrik edir. Rəşada deyirik ki, Allah sənə ömür versin. Gələn il inşallah azadlığa qovuşacaq sözləri ilə təbrik ünvanlayıb. Yenə bir yerdə 6-cı gün Övladları isə canım atam, səni çox sevirik. Ad günü mübarək sözlərini söyləyib. Babanı təbrik edirəm. Mən papaya təbrik edirəm. Mən onu çox sevirəm. Müsif